Laçın rayonunun Ermənistan silahlı qüvvələri tərəfindən işğal edilməsinin növbəti il dönümündə bu rayondan olan və Abşeronda məskunlaşan şəhid ailələri görüş keçirildi. Abşeron rayon icra hakimiyyətində keçirilən görüşdə çıxış edən icra hakimiyyəti başçısının müavini Fuad Cəbrayılov şəhid ailələrinə göstərilən diqqət və qayğıdan, Prezident İlham Əliyevin tapşırıq və göstərişləri ilə bu istiqamətdə həyata keçirilən tədbirlərdən danışdı. Bildirildi ki, Respublikamızın hər yerində olduğu kimi Abşeron rayonunda da torpaqlarımızın bütövlüyü uğrunda şəhid və əlil olmuş insanların ailə üzvləri qayğı ilə əhatə edilib, onların problemlərinin həlli istiqamətində xeyli işlər görülüb. Düşmən tapdağında olan torpaqlarımızın işğal altından azad edilməsi istiqamətində dövlət tərəfindən uğurlu siyasət aparıldığını qeyd edən Fuad Cəbrayılov dedi ki, Prezident Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə tez bir zamanda torpaqlarımız işğaldan azad ediləcək. Görüşdə qaçqın və məcburi köçkünlərin həyat şəraitinin yaxşılaşdırılması üçün görülən işlərə toxunan qaçqın və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin rayon üzrə baş məsləhətçisi Abuş Məmmədov və Laçın rayon icra hakimiyyətinin Abşeron rayon üzrə ictimai əsaslar və səlahiyyətinin nümayəndəsi Varaşil Məmmədov qeyd etdilər ki, Abşeron rayonunda Azərbaycan Respublikasının müstəqilliyi uğrunda canını fəda etmiş şəhidlərimizin ailələrinə dövlətimizin rəhbərliyi eləcə də rayon icra hakimiyyəti başçısının tərəfindən hər zaman xüsusi diqqət və qayğı göstərilir. Onların mövcud problemlərinin aradan qaldırılması üçün mütəmadi olaraq tədbirlər həyata keçirilir. Laçın rayon icra hakimiyyətinin Abşeron rayon üzrə ictimai əsaslarla səlahiyyətli nümayəndəsi Varaşil Məmmədov çıxış edərək onu da qeyd etdi ki, şəhid ailələri torpaqlarımızın tezliklə azad ediləcəyinə, məcburi köçkünlərin ata-baba yurdlarına dönəcəklərinə inanırlar. Eləcə də onlara göstərilən qayğı və diqqətə görə minnətdarlıqlarını bildirirlər. Sonda şəhid ailələrinə maddi yardımlar göstərildi. Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.